doğulduğunuz ev var. O ev için darıxırsınız. İndi o evde olmak istəyirsiniz? Yox. Yox. Keçmiş, yəni belə deyim. Əgər o evdə valideynlərim yoxdursa istəmirəm o evi. O evi doğma edən valideynləridir yəni. Bəli, o evi ev edən. Ev edən, ocaq edən o valideynləridir. Əgər onlar orada yoxdursa, doğulduğum ev bayaq dedi ya ki, uşaqlıq illəri o qayıtsaydı, o ev üçün hər şeyi verərdim. O yoxdursa, nə bilim.